3. Instagram səhifəsində Parfüm de Europa yazırsınız və burada doğrudan da əzizləriniz üçün, doğmalarınız üçün, hədiyə almaq üçün istənilən parfümü əldə edə bilərsiniz. Alacağınız ətirlər, bütün müştərilər ilkin ödənişsiz və faizsiz kredit şərtləri ilə 3 ay müddətinə də ödəyərək əldə edə biləcəklər. Kampaniyadan yararlanmağa tələsin, sevdiklərinizi həm orijinal, həm də münasib qiymətlə olan ətirlərlə hədiyə verərək onları sevindirin. Səxavətin nömrəsini demək istəyirəm. Belə ki 055 839 48 18.